ülkü mülkədə yaşayırıq, terror yoxdur, o yoxdur, bu yoxdur. Sizin kimi gənclərin başını yuyublar, çəkil bu işlərin, hamınızı seçkidən sonra bir-bir toplayacaqlar. 9 fevral 2020-ci ildə Azərbaycanda növbədən kənar parlament seçkiləri keçiriləcək. 73 saylı Lənkəran şəhər seçki dairəsində namizədliyini irəli sürmüş Baba Məmmədlinin səlahiyyətinin nümayəndəsi Ayta Cağazadə qeyd edir ki, Şilavar kənd orta məktəbinin direktoru Əsədov Elnur hüquq mühafizə orqanlarının adından istifadə edərək ona və ailəsinə hədə qorxular gəlir. Ayta Cağazadə bildirir ki, hazırda 73 saylı Lənkəran şəhər seçki dairəsində Baba Məmmədlinin komandasının digər üzvlərinə də yerli icra strukturları tərəfindən təzyiqlər olunur. Lənkəranda qeydiyyatdayım və düşündüm ki, yaşadığım rayonda müşahidəçi olum. Həm də Baba Məmmədlinin Salahəddin nümayəndəsi olmaq üçün müraciət eləmişdim o namizədliyin irəli sürdüyü vaxt. Sonra elə oldu ki, biz imza toplama kampaniyasında iştirak etdik, evlərə gedib bir-bir imza topluyorduk. Bir gündə, 2 gün əvvəl, gecə axşam saat 11-ə 10 dəqiqə işləmiş, yox 12-10 dəqiqə işləmiş, 23-10-da bəs atama zəng gəldi ki, bəs sizə gəlirik. Soruşdu, nə olduğunu demədi, gecə yarısı bu məktəbin direktoru gəldi, Şilavar kənd məktəbin direktoru, həm də uzun uzaq qolumuzdur. Soruşdu ki, bəs Aytəc niyə bu işlərə qarışıb, əvvəlcə evdəkən sizin xəbəriniz var və s. Deyir ki, bəs mən Bakıdaydım, Bakıda işim var idi, mən Bakıdan yoldan qaytarıb, Bakıdan qaytarıblar, DTX-dan, daha doğrusu o KGB dedi, dövlət təhlükəsizliyi orqanları və s. mənə zəng eləyiblər ki, o qızı get başa sal, çəkilsin bu işdən, sən niyə siyasətə qarışırsan, nəyin çatmır, hər şey çox yaxşıdır. Ülkü mülkədə yaşayırıq, terror yoxdur, o yoxdur, bu yoxdur. Sizin kimi gənclərin başını yuyublar, çəkil bu işlərin, hamınızı seçkidən sonra bir-bir toplayacaqlar, haqqınızda sənət hazırlanıb və s. Biraz həmin gün mən əsla çəkilməyəcəyim dedim. Sonra da papağın göstərdi ki, sənə görə bu kişiyə əziyyət çəkəcək, ən böyük zərər ona gələcək və s. Mamam dedi ki, nə olacaq ki, nə bilim, nə elə söhbət. Mama dedi ki, axırıncı aşırım filmini yadına sal. Mən onu dedim ki, bəs təhdid edirsiniz siz məni. Deyir, yox, təhdid eləmirəm. Deyirəm, bəs kiminsə təhdid mesajını çatdırırsınız. Onda mən deyir ki, yox, mən sadəcə olanı deyirəm. Sabah gün papamı çağırıb, gəl görüşək. Papamın telefonunda da səs yazma proqramı var və bütün ona dediklərinin böyük hissəsi səs yazısı halında var. Ona deyib ki, bəs gəl söhbət edir. Əvvəlcə başa salıb ki, mən deyib ki, mən Talih Qaraşov, yəni Lənkəran icra hakimimi və onun yanında bir DTX əməkdaşı olub. Yox, KGB əməkdaşının yanından gəlirəm. Onlar sənədlər töküblər, hər şey hazırdır. Bunları belə toplayacaqlar. Qız uşağıdır, niyə həbs olunsun ki? Çək onu burdan, nə bilim nə. Babam da deyib ki, qarışmayacaq, nə bilim elə. Sonradan deyib ki, gəl, gedə bilərik polisə. Baba deyib ki, niyə? Deyib, bəs gedə Baba Məmmədlidən ərizə yaz. Deyib, nə ərizə yazacaq? Deyib ki, o qızımı zorla siyasi proseslərə çəkir, məcbur eləyir, qızımı narahat eləyir. Sən babadan şikayət ərizəsi yaz. Babam da deyib ki, yəni rayon yeridə sən nə eləmək istəyirsən, mən belə bir şey eləyə bilmərəm. Ayta Cağazadə ehtimal edir ki, Elnur Əsədov 73 saylı Lənkəran şəhər seçki dairəsindən deputat Rüfət Quliyevin tapşırığı ilə hüquq mühafizə orqanlarının adından istifadə edərək ona və ailəsinə təzyiqlər edir. Siz ehtimal edirsinizmi ki, bəlkə belə bir şey olmayıb, sadəcə Elnur öz tərəfindən, yəni öz adından belə bir çıxış edib ki? Mən Elnur müəllim çoxdan Lənkəranda direktor olaraq işləyir. Bilirəm ki, onun maarif şöbəsi və s. və s. kimi çox yaxşı əlaqələri var. Ola bilsin ki, hazırdakı deputatı dəstəkləyir və onun olmasını istəyir, deputat kimi qalmasını istəyir və DTX-nın, Talih Qaraşovun və s. adından istifadə edir. Təbii ki, bu normaldır. Amma əgər edibsə də sonradan, nə bilim, məni dəfələrlə DTX-nə qorxudub, arxasında durmalı idi. Kanal 13 olaraq video materialda adı keçən bütün tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.